Azərbaycan neftinin 2019-cu il üçün dünya bazarlarında orta satış qiyməti açıqlanıb. Qalan.com saytı xəbər verir ki, bu barədə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin icrası barədə hesabatda yazılıb. Bildirilib ki, qlobal enerji qiymətində müşahidə edilən dalğalanmalar nəticəsində Azeri Light markalı xam neftin bir barelinin dünya bazarlarında satış qiyməti orta hesablı 66,9 ABŞ doları səviyyəsinə qərarlaşıb. Bu rəqəm 2018-ci ilə nisbətən 8,5% az, 2019-cu il büdcəsinə nəzərdə tutulmuş qiymət göstəricisi ilə müqayisədə isə 11,5% çoxdur.